Kaçmaz rayonunda bir yaralı pişik görüblər və bir neçə nəfər bunu görüb. Mən həmin əraziyə gedəndə gördüm ki, bu pişik oradadır, marketin qabağında. Yəni, balıcı bir karupkanın üstündə uzanmışdı. Karupkanın üstü tüm qanıydı. Onu yuxarı qaldıranda gördüm ki, ayaqları yoxdur. Yəni, ilk dəfə, məsələn, şok oldum. Belə bir şey ilk dəfə idi görürdüm. Məsələn, bizə çox heyvan gəlir, bir ayağı qopur ya bir əlində problem olur. Amma üç ayağı da bu vəziyyətdə ilk dəfə idi ki, bir heyvan gördüm. Ətrafdan soruşdum, bir neçə nəfər dedi ki, kafedən ət uğurladığı üçün bunun ayaqlarını kəsiblər. O ilk tapıldığı vaxtlar mən özüm ilkin yardım göstərmişdim ona. Daha sonra Mia'nın müalicəsini fikirləşdim. Ona görə də bu postu qoydum. Burada da hər şeyi qeyd elədim. Və yardımla bağlı müraciət elədim insanlara. Bilirsən niyə tökülür? Oradan gələn çiğir həmin o tüklərimi yandırır. Qərar verdik ki, Mia'nı eftanaz eləyək. Amma orada sıra var idi, gözlədiyimiz müddət idi. Mən Mia'nı yanında durub ona baxanda o salamat qalın əliyinə əlimi özünə çəkdi. Mən ən çox təsir edən şey o idi ki, yəni yaşamaq üçün nəsə gözləyirdim ya. Həmin gün qərar verdim, dedim Cavid doktor yox, yəni mən onu yatıstırmayacağım. Mən onu aparıram rayona, bir həftə şans verək ona. Bir həftədən sonra həkimi aparanda, həkim özü təəccübləndi ki, bu yaralar necə bu qədər tez vaxtda sağaldı, pişik necə özünü toparladı. Məncə çox dözümlü pişikdi, yəni heç bir heyvanda mən bu qədər dözümlülük görməmişdim ki, bu qədər çox qan itirib, bu qədər çox ağrı əzab çəkib, hələ küçədə də yaşamağı bacarmaq. İndi də istəyirəm ki, yəni, Mia'dan alınan bu şeyləri ən azından bacardığımız qədər bərpa eləyək. Ümumiyyətlə, heyvanın şiddətin cəzası çox təəssüf ki, cinayət məsuliyyəti deyil, sadəcə inzibati xətadır. Bunun da cəriməsi 500 manatdır. Yəni, çox cüzi bir məbləğdir. Ona görə də hər gün heyvanlara şiddət Azərbaycanda davam edir. Və belə getsə də davam edəcək. Çünki artıq heyvanların öldürülməsi, onların işgəncə görünməsi, inzibati xəta yox, cinayət məsuliyyəti daşımalıdır. Bəlkə bundan sonra insanlar biraz bu elədikləri şiddətin qabağını ala bilərlər. Çünki hər gün rayonlarda, kəndlərdə nə qədər heyvan belə vəhşicəsinə qətl olunur.